Qədim Mesopotamiya. Qədim Mesopotamiya Dəclə və Fərat çayları arasındakı ərazilərdə yerləşirdi. Şumerlər iki çay arasının yerli sakini olmamışdılar. Belə ki, onlar Eramızdan əvvəl 7-6-cı minilliklərdə Mərkəzi Asiya və Altayda Mesopotamiyanın cənubuna gələrək məskən salmışdılar. Mesopotamiyanın cənub hissəsi isə Şumer ölkəsi adlanırdı. Eramızdan əvvəl 4-cü minilliyin sonunda Şumerdə Eredu, Ur, Uruq, Lagaş, Kiş, Nippur adlı yaranan şəhər dövlətlər Eramızdan əvvəl 3-cü minilliyin əvvəlində eyni adlı şəhər dövlətlərə çevrildi. Erkən Şumer şəhər dövlətlərini En adlı olan kahin idarə edirdi. Həmin kahinin səlahiyyətlərinə aşağıdakılar daxildir. Məbəd işlərini idarə etmək. Şəhər dövlətləri və hərbi işlərə rəhbərlik etmək. Ölkənin təsərrüfat həyatını idarə etmək. Suvarma kanallarının çəkilməsinə başçılıq etmək. Şumerdə Ensi, Lugal adlarının hökmündə dövlətin başçısı, ordu komandanı, baş şahın vəzifəsini daşıyırdı. Şumer hökmdarları zəifləmiş ordularını döyüşkən Sami tayfalarını cəlb edirdilər. Müharibələr Şumerlərin azalmasına, şəhər dövlətlərinin zəifləməsinə səbəb oldu. Samilər Ərəbistanda yaşayan yerli tayfalar idi. Eramızdan əvvəl 24-cü əsrdə Sami döyüşçülərindən biri Sarqon, Şumer dövlətlərini məğlub edərək Uruq dövlətinin başçısını öldürdü. Bununla da ikisi arasında hakimiyyəti ələ keçirib Akka dövlətini yaratdı. İkisi arasını ilk dəfə vahid dövlətdə birləşdirdi. Akka dövləti bir əsrdək bütün Mesopotamiyanı itaətdə saxladı. Lakin Eramızdan əvvəl 22-ci əsrin əvvəllərində Akka dövləti Kuti tayfaları tərəfindən süquta uğradıldıqdan sonra Şumerlər tarixdə sonuncu dəfə göründülər. Kutilər Mesopotamiyadan qovulduqdan sonra Ur şəhər dövlətinin 3-cü sülaləsi ikisi arasında ən güclü dövlət oldu. Eramızdan əvvəl 2003-cü ildə isə Elam dövləti və Su tayfaları Ur dövlətini süquta uğratdılar. Bununla da Şumer şəhər dövlətlərinin mövcudluğuna son qoyuldu. Eramızdan əvvəl 4-cü minilliyin sonunda Mesopotamiyada Uruq şəhərində Şumerlərin ilk yazısı, piktoqramlar, şəkli yazı meydana gəldi. Eramızdan əvvəl 3-cü minilliyin əvvəllərində Şumerlər Mixi yazı növünü yaratdılar. Şumerlərdən sonra Akkadlar, Babillər və Aşurlar da Mix yazını mənimsədilər. Eramızdan əvvəl 3-cü minillikdə Şumerdə hər bir şəhərdə saraylar, rəsədxana kimi istifadə edilən 3, 5, 7 pilləri ziqqurat adlanan məbədlər tikilirdi. Şumerdə sənətkarlığın zərgərlik, silah qayırma və duruculuq sahəsi daha yaxşı inkişaf etmişdi. Sənətkarlar müxtəlif daşlardan möhürlər hazırlayırdılar. Şumerdə dama oyunun ilkin nümunəsi olan oyun lövhəsi yaradılmışdı. Şumer əfsanələrində dünyanın və insanın yaranmasından, eləcə də tanrılardan bəhs edilirdi.
Eramızdan əvvəl 3-cü minilliyə aid olan Gilqamiş dastanında dünyanın su basması əfsanəsi verilmişdir. Sonradan bu dastan Tevrat müqəddəs kitabına əlavə edilmişdir. Thank you.